polis bob, cənab polis bob daha. Amının qorxusundan kim çıxıb sözünü deyə bilər? Çıxanı da təpəsini dubinkalayıb, xəstəxanalıq eləyirlər. Hələ 3 nəfərimiz içəridədir. Adını da qoyurlar ki, dövlət çevrilişi eləyir. Bizə deyirlər su yoxdur, amma suyun mənbəyinə gəlmiş ki, çox yaxşı da su var. Özünüzə görürsünüz suyu. Burası bu, mənpullu məmurların əlindən biz su tapıb içə bilmirik. Hamısın babı da motorlar işləyir, çəkib vururlar sahələrinə. Biz də qalmışıq susuz, mal, heyvan, uşaq, evdə, ailə hamısı qırılır. Bu su gəlib elə babı 100 metr qabaqdan qabağın bağlayıblar. Şuluzları vurublar, qabağın bağlayıblar. Nədir, nədir, imkanlı şəxslər yerlərin suarsınlar, əkinlərin suarsınlar. Amma biz içməyə su tapamırıq. Burada 300 təsərrüfat var. 300 təsərrüfatı ya burada bu prezident köçürsü, aparsın bizi su qurağında bir ev versin, yaşayaq orada. Ya bizə su versin, ya bu kəndə ya durmursa versin başqa respublika. Heyvan, heyvan görsən, cumhur suaq, heyvanı qoymurlar. Amma o suyu biz istifadə edirik, içirik, çimirik, əkərəmizə istifadə edirik. Həmin sudan da cəmat qırılır, xəstəlik, baş alıb gedir. Göz getdiyicən bayaq əkərə sahələrdir. Əkiblər, cəmat ondan dolanır. Maldarlıq yox, bir yerdən pensiya yox, gəlir yox, sosial yox. Nə ilə dolanmalıdır bu cəmat? Ağzı açırsan 5 dənə polis maşını gətirir, dubinkalayır, göndərir, deyir, get. Get bir 15 sutka kepez edir, yat, gəl. Çox suda mən taxıl suaram, ona nə taxıl olacaq? Nə üçün olacaq ona? Valla olmayacaq. Dağara, gedə dərdimizi kimə deyək? Bizə su versin, içək də. Başqa şey istəmirik ki. Valla belə danışıram, axşam gəlib götürüb aparacaq. Prezident qərar verir, vur günah tapan şey. O gün vurdular 10 nəfəri, 5 nəfəri, hə. Yalandan deyirlər ki, elə şey oldu. Hələ balnisədədir, yarı aldı yazı. Bunlar bunu istəyirlər. Bu kənd məhv olsun, geçsin, bunların yaylağı gəlsin burada qəşkəyəcənə. 3-4 kənddir. Kürün suyu ilə yıxanmədilər, indi məcburdular ki, bunları susuzluğuna sınağa çəkələr, əzələr, yavaş-yavaş torpaqlardan əlimizi çəkək, su. Gedək oturaq biz də Bakıda, fəhlə işləyək, arvad bir tərəfdə, uşaq bir tərəfdə. Kim bilir nətər olacaq. Bunlar da burada yaylaqların bəstəsindir, qoyun sürülərin bəstəsindir. Bunların məqsədi, fikri, məramı budur. Bax, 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 təşir, təşir. Bax, qabağımız səsindir, bax, bax. Təşirlər qabağımızı, sevik polislər. Su istəyir, suyumuza vermirlər.